Bir müddət öncə bir xəbər mediaya müraciət edən, adının açıqlanmasını istəməyən xanım şikayətçi ona məxsus bahalı avtomobilinin əlindən alınması ilə bağlı ölkə rəhbərliyinə məktub ünvanlamışdı. Xanım iddia edir ki, onun haqlarını pozan şəxs hazırda Ədliyyə Naziri vəzifəsinə daşıyan Fərid Əhmədovun bibisi oğludur. Qalmaqallı məsələ ilə bağlı problemi qanun çərçivəsində həll etməyə çalışan xanım şikayətçi hüquq mühafizə orqanlarına müraciət edib. Mart ayının 19-da məhkəmə xanımın xeyrinə qərar qəbul etsə də nədənsə icrasında problem yaşanır. Zərər çəkən tərəf bildirir ki, 31 mart tarixində Binəqədi İcra Proporsiya şöbəsinə maşının buraxılması ilə bağlı müraciət etsə də bildirilib ki, yüksək vəzifəli şəxsin göstərişi ilə maşın duracaqda saxlanılmalıdır. Yəni, məhkəmə qərarının olmasına baxmayaraq biz avtomobili sahibinə qaytara bilmərik. Maşının qaytarılması üçün Fərid Əhmədovun göstərişi olmalıdır. Elə bu səbəbdən də qarşı tərəf nazirlə şəxsən görüşmək istəsə də buna nail ola bilmir. Şikayətçinin sözlərinə görə məsələ ilə bağlı Mehriban Əliyevanın, Fuad Ələsgərovun qəbulunda olublar və problemin həll olunması üçün göstəriş verilib, lakin icrası baş tutmur. Dəfələrlə Fərid Əhmədovla görüşə cəhd etsələr də onların sözlərinə görə nazir nədənsə vətəndaşla görüşmür. Vətəndaş ona da bildirir ki, maşın Dövlət Yol Polisi İdarəsinin tabeliyində olan duracaqda saxlanılmalı olduğu halda Ədliyyə Nazirliyinin tabeliyində olan duracaqda saxlanılır. Burada isə maraqlı sual ortaya çıxır. Qanunun pozulmasına səbəb nə və ya kimdir? Qalmaqallı məsələ diqqətimizdədir. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.